Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin kultivasiyası və alqı satqısı ilə məşğul olan şəxslərə qarşı bir neçə əməliyyat tədbiri həyata keçirilib. Rayonun Tülü kənd sakini əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələrlə məhkum olunmuş Ceyhun Xəlilov idarə etdiyini və markalı avtomobillə əmisi oğlu Şahin Xəlilov və tanışı Rüfət İbrahimovla hərəkətdə olarkən polis əməkdaşları tərəfindən saxlanılıblar. Nəqliyyat vasitəsinin yük hissəsinə baxış keçirilən zaman oradan 104 ədəd çətənə bitkisi aşkar edilib. Araşdırma zamanı həmin şəxslərin narkotik vasitəni Qabaqçöl qəsəbəsi ərazisində becərmək üçün apardıqları. Yetişdirib satacaqları təqdirdə isə əldə edəcəkləri qazancı öz aralarında böləcəkləri barədə razılaşmalara olduğu müəyyən olunub. Həyatımdə çətənə bitkilərini pomidor yeşiklərində əkmişdim. Şahin və Rüfətə dedim ki, Balakəndə, Qabaqçöldə, Qabaqçöl sahəsində ərazi yer var əkməyə. Gedəyin ora əkəyin, sizin də payınızı verəcəm. Yolda getdiyimiz zaman polis əməkdaşları Qabaqçöl ərazisində bizi saxladılar. Keçirilən digər bir əməliyyat axtarış tədbirləri nəticəsində isə narkotik vasitələrin kultivasiyası və qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Qullar kənd sakini əvvəllərdə analoji cinayət əməllərinə görə məhkum olunmuş Mahir Orucov saxlanılıb. Onun idarə etdiyi VAZ-21-099 markalı avtomobilə baxış keçirilən zaman dağlıq əraziyə becərmək üçün apardığı 12 ədəd çətənə bitkisi aşkar edilib. Davam etdirilən tədbirlərlə Mahir Orucovun yaşadığı ünvana da baxış keçirilib. Oradan isə 450 qramdan artıq qurudulmuş marixuana aşkarlanıb. 12 dənə qablardaydı, qablaşdırılmış. Apardım bir şeyə, məkma, özüm üçün istifadə edirdim. Apardım, yolda saxladılar. Bir də baxış keçirən vaxtı yarım kilo evdən çıxdı. Onu da özüm üçün istifadə edirdim. Siz əvvəllər nə ilə məhkum olunmuşsunuz? Narkotiklə. Digər bir əməliyyat zamanı narkotik vasitələrin alqı satqısı ilə məşğul olan rayon sakini Elçin Musayev saxlanılıb. Şəxsi axtarış zamanı corablarında gizlətdiyi kibrit qutularındakı qurudulmuş marixuana ondan maddi sübut kimi götürülüb. 3 ağac əkmişdim, onun sonra yığdım, balaca torbada oldu. Özüm istifadə eləmək üçün əkmişdim, istifadə elədim, geri qalanı da 3 dənə kibrit qutusunu doldurub qarabaya. Cibimə qoydum, polis əməkdaşlar, daha sonra yoldu mənim. Faktlarla bağlı Balakən rayon polis şöbəsində cinayət işi başlanıb, zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.